Yani bugün de bu cemiyet anlamalıdır ki, ağanalar daimi deyil. Mən anamla böyümüşəm. Yəni, mən işte 2-ci ildə atam ötürmüşəm, anamla böyümüşəm. Anam mənim hər şeyim olub. Hamı atasının balası olmaq istəyir. Ama mən açıq şəkildə, rahat şəkildə hər yerdə deyirəm ki, mən anamla oluyam. Və bununla fərqli edirəm. Bugün elədiyim hər şey anam üçün. Yəni, əsl ana o kəsdi ki, sən rahat şəkildə deyirsən ki, mən cənnətini görmüşəm. Anamın olduğu vaxtlar, anamın yaşadığı vaxtlar mənim üçün cənnət olub. Anamın olmadığı vaxtlar, həyatını dəyişdiyi vaxtlar mənim üçün cəhənnəm. Dünyaya uşaq gətirdiyinə görə hər bir qadın ana deyil. Ana bir missiyadır. Sən dünyaya uşaq gətirdin, o uşağa gəzməyi öyrətdin, o uşaq yıxıldı, sən o uşağı durquzdun. Yəni, bu sırf fiziki baxımdan gelmir söhbət. Yəni, sən ilk olaraq anlayırsan ki, sən dünyaya uşaq gətirmişsən. Və bu uşağın aqibəti, bu uşaq nə olacaq? Ana dünyasını dəyişibsə, yəni mütləq şəkildə sadəcə inanmaq lazımdır ki, onlar hələ də analarının nəzarəti altındadırlar. Hər şeyi görür, hər şeyi görür və qoruyur. Onun başqa variantı yoxdur. Və sadəcə olaraq buna inanmaq lazımdır. Hər şey inanmadan başlayır.